Qafqaz Universitetində Azərbaycanın ilk tələbə televiziyası olan Qafqaz TV-nin premyerası keçirildi. Tədbirdə iştirak edən mədəniyyət şöbəsinin rəhbəri, sənətşünaslıq elmləri doktoru Zəminə xanım Axundova çıxış edərək Qafqaz Universitetinin sosial həyatında tələbə media mərkəzinin, xüsusilə də Qafqaz televiziyasının önəmini vurğuladı. Televiziyanın əməkdaşları tərəfindən hazırlanan yeni mövsüm tanıtım videosunu təqdimatı oldu. Bir-birindən dəyərli müəllimlər Qafqaz televiziyası haqqında öz fikirlərini bölüşdülər. Daha sonra idarə heyətinin üzvləri tədbirin qonaqlarını televiziya haqqında məlumatlandırdılar. Tədbir izləyicilərin böyük marağına səbəb oldu. Bildiyiniz kimi, Qafqaz televiziyası keçən il yeni fəaliyyətə başlamışdı və bu il artıq keçən ildən daha təcrübəli olduğumuzdan dolayı biz Qafqaz televiziyasında yeni idarə strukturu, yeni idarə heyəti qurmuşuq. Bunu qeyd edeyim ki, bizə üzv olmaq istəyənlər əvvəlcə təlimlərdən ki, təlimlər görəcəklər. Bu təlimlərə jurnalistika, aparıcılıq və montaj təlimləri daxildir. Bu təlimlərdən sonra onlar sərbəst şəkildə bizim əməkdaşımız olaraq bizlə çiyin-çiyinə bu yolda davam edəcəklər. Leyla Bayramova, Sabir Ramazanov, Qafqaz TV.